Azərbaycan xalqı bunu bilsin və heç vaxt unutmasın. AKC müsavat, mənfur cütlüyü bu torpaqları düşmənə satıb. Hakimiyyətə gəlmək üçün. Ova Bakıda mitinglər təşkil edirdilər. Çaxnaşma təşkil edirdilər. Hakimiyyəti yıxmaq üçün, hakimiyyətə gəlmək üçün. İstənilən satqınlığa hazır idilər və bu satqınlığı elədilər. Şuşanı boşaltdılar. Halbuki onların nəzarəti altında qüvvələr var idi. Şuşa faktiki olaraq ermənilər ona girəndə boş idi. Şuşanı heç kim müdafiə eləmirdi. Ondan sonra Laçın rayonunu da satdılar. Və ondan sonra bir ay keçməmiş hakimiyyətə gəldilər. AKC müsavat cütlüyü bu satqınlığı, bu həyanəti edib. Bu cinayəti törədib. Ondan sonra da qorxaqcası da Kəlbəcər də işğal altında düşəndən sonra 93-cü ilin aprelində qorxaqcasına çıxıb, qaçıb, gizlənib.